Salam aleykum dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Gördüyünüz bu möhtəşəm villa yenidən satışa çıxdı. Sahibi buranı satışa çıxartmışdı, bəzi səbəblərə görə satışını dayandırmışdı. Hal-hazırda bugündən satışdadır. 21 sotun içində gördüyünüz 2 mərtəbə 400 kvadrat və 7 otaqdan ibarət olan villa və həm də bağ evi satışa təqdim olunur. Yerləşmə yeri Bilgəhin düz mərkəzində asfalt yora 200 metr məsafədə, düz qapının da qarşısına qədər asfalt küçədir. Bütün ətrafda hamısı kameralar quraşdırılıb, daşıma filtrini, hovuzu, belə bağ-bağçalı, belə böyük torpaq sahəsində bu qiymətə villa hələ ki satışda yoxdur. Həyətyanı sahəsi ilə tanış olun. Qaz, su, işıq daimidir, kanalizasiya sistemi var, avtomatik açılan qapılar. Gördüyünüz kimi arxada da yenə ağaçlıq bağ sahəsi var. 2 mərtəbə otaqlardan balkona çıxışı var, terası var. Gördüyünüz bütün ağaçlar hamısı meyvə ağaçları və dekorativ ağaçlardan istifadə olunub. Arxa hissəsini göstərək, daha sonra keçək sizə besetkasını göstərəcəm. Arxada da gördüyünüz kimi ev sahibi çox gözəl şərait yaradıb. Burada gördüyünüz ağaçlar hamısı bar verən ağaçlardır. Evin də daxilindən arxaya keçmək olur və damlama su sistemi quraşdırılıb. Gəlin elə buradan yavaş-yavaş keçək. Evin o bölümünə gedək. Bütün ağaçları da sizə göstərib. Görürsünüz, arxası necə gözəldir. Orada toyuq-cüzə saxlamaq üçün də yeri var. Kimin həvəsi var, saxlaya bilərsə, gözəl bir şəraitdir. Ağaçlar hamısının yanına damlama sistemi çəkilib, birbaşa damlama sistemi ilə sulanır. Bax, burada evin arxa tərəfindən görürsünüz, bağa keçişi var. Gəlin, buradan bir təhər keçək. Bax, buradan evin arxasından qapı var. Birbaşa oradan bağa keçə bilərsiniz. Onu evin daxilindən sizə göstərəcəm. Maşallah, meyvə ağaçları çoxdur, kim alsa Allah çox-çox xeyrin versin. Dəyərindən çox aşağı qiymətə satılır. Yəni, bura qoyulan xərcdən sahibi qiymətin ucuz qiymətə deyir ki, təcili satsın. Pula ehtiyacı var, planları var. Allah kimin də nə planları varsa hamısına xeyir versin. Besetkasını gördünüz, axran evinə kimi var. Orada böyük gözəl besetkası var. Burada da yayğış mətbəxi. Gəlin, bura mən sizə göstərim. Gəlin keçək, içərisi təmizdə ayaqqabılarımızı çıxardaq. İçəri də tam şəkildə istif oldu. Yer bu dəqiqə hal-hazırda ot kimidir. Gördüyünüz əşyalar hamısı qiymətə daxildir. Hələ ki, burada nə əşya var ki, əşyalar evin içindədir. Burada da bağ stolları, bir dənə şəxsi suvenirlər ola bilər. Hədiyyəli suvenirlərdən başqa. Buradan da keçirib böyük bir mətbəxi və manqalnisi. Manqalı da gördüyünüz kimi qapalı yerdədir. Burada salatlarınızı, xörəklərinizi pişirə bilərsiniz. Və burada da gözəl bir manqalni yığılıb. Burada istif oldu və mətbəxin də su filtrinə kimi qoyulub, soyuducusuna kimi də var. Buralarla qutardıq, indi isə keçək, daxili ilə sizi tanış edeyim. Dəyərli izləyicilər, gəlin indi isə möhtəşəm villanın təmiri ilə sizi tanış edeyim. Çox ideal proyekti var. Şəxsi yaşayış üçün təmir olunan evlərin hamısının proyekti gözəl olur. Tavanlar hündürdür, yer istif oldu, istilik sistemi kombidir. Bütün monolit, ricerlər, kolonlarla tikilib. Birinci mərtəbədə hamam, tualet və əlavə yataq otağı. Qonaq otağının bir dənə qapısının böyüklüyünə baxın. Qonaq otağı təxminən bir 80 kvadrata yaxın, bəlkə də çox olar, sahəsi var. Burada da gördüyünüz bütün mebellər, hamısı bahalı mebellərdir. Hamısı da deyilən qiymətə daxildir. Və qonaq otağının qarşısı, həyətdən də fikir verdiniz, vitraj pəncərələrdir. O da bağa bir ayrı gözəllik verir. Kondisionerlər quraşdırılıb. Bütün otaqlarda kondisioner var, damofonuna kimi var, damofonda birbaşa görüntülü və zəng eləyə bilərsiniz. Yəni, onu göstərmək səbəbim odur ki, hər şey burada keyfiyyətlidir. Qonaq otağı ilə üzbəüz mətbəxidir. Mətbəxi də çox gözəl, vitraj pəncərələrlə balkona çıxışı var, mətbəx mebeli yığılıb. Mətbəxin biri həyətdə, biri də buradadır. Kondisioner də var, Mitsubishi firması. Və gəlin buradan sizə besetkasını göstərim. Buradan mətbəxdən birbaşa çıxıb, burada da əyləşib, istirahət eləyə bilərsiniz. Burada da gördüyünüz stullar, hamısı deyilən qiymətə daxildir. İstəsəz əgər belə açıq da qəşəkdir, gələcək zamanda bağlaya da bilərsiniz. Həmən o balkona yataq otağından da çıxmaq olur. Pilləkənlər də betondur. Pilləkənlərin altında, bax burada kamera bura yığılıb. Gəlin sizə göstərim, burada kamera sistemi bura yığılıb. Əlavə kladovka kimidir, oranı istifadə edə bilərsiniz. Buradan da arxa tərəfə dediyim kimi
giriş olan hissədir. Buradan daxil olursunuz. Bu evin arxa çıxışıdır. Kombi sistemi buradadır. Kombi görürsünüz, çox böyük kombi quraşdırılıb. Burada şkaflar yığılıb, paltar yuyan quraşdırılıb. Həmən qapıdan da bağa, arxaya çıxmaq olur. Gəlin birinci mərtəbədə olan hamam otağını və yataq otağını da görsədim. Daha sonra qalxaq ikinci mərtəbəyə. Gəlin hamam otağının gözəlliyinə baxın. Dartma tavandan istifadə olunub və tuş kabin yığılıb. Burada birinci mərtəbədə olan yataq otağıdır. Buranı hal-hazırda uşaq otağı kimi ev sahibi istifadə edir. Allah bütün övladları saxlasın. Yəni normal otaqdır, pəncərəsi də var. İndi isə gəlin qalxaq ikinci mərtəbəyə. Dəyərli izləyicilər, ikinci mərtəbənin koridor hissəsindəyik. İkinci mərtəbədə 4 yataq otağı var. Yataq otaqlarında daxilində hamam otaqları. Koridor gördüyünüz kimi çox gözəldir. Koridordan da balkona çıxışı var. Gəlin elə ilk öncə birinci yataq otağını görsədim. Yataq otaqların sahəsi çox gözəldir. Bu yataq otağının daxilində həm qardırobu var, həm də hamam otağı var. Hamamların da hamısı istipol. İstifadə olunan materiallar hamısı keyfiyyətli. Tuş kabin yığılıb, dartma tavandan istifadə olunub. Gəlin bura yataq otağında olan qardırobu sizə göstərim. Çox gözəl qardırob yığılıb, havalanma sistemi var. Şkaflar yığılıb. Buradan da sizə panoramasını göstərim. Bax, evin də qarşısından bu gözəllikdə belə bir mənzərəsi var. Qapısı açılmır. Elə buradan da baxa bilərsiniz. Keçək sizə o bir otaqlardan da mənzərəsini göstərəcəm. Pilləkənləri görürsünüz, çox gözəldir. Bax, buradan pilləkənləri çox səliqəli yığılıb. Qarşısında böyük güzgü var. Buradan da keçək növbəti yataq otağına. Bu ikinci yataq otağıdır, ikinci mərtəbədə olan. Bir yataq otağı da aşağıdadır. Ümumilikdə 5 yataq otağı, bir qonaq otağından ibarətdir. Bu da yataq otağının daxilində olan hamamıdır. Gəlin zəhmət olmasa növbəti yataq otağını görsədim. Burada növbəti bir yataq otağı, daxilində yenə hamamı. Otaqların kondisionerləri hamısı Mitsubishi-in, yataq dəstləridir, şkaflardır, hamısı qiymətə daxildir. Gəlin buradan keçək, balkonu sizə göstərim. Otaqların hamısından, bax görürsünüz bu otaqdan da çıxma olur. İndi həmən otağa girib sizə göstərəcəm. Hamısından balkona çıxışı var. Həyəti görürsünüz nə gözəldir, yaşıllıq əladır. Buradan da panoramasını gəlin sizə göstərim. Bax belə evi görəndə biləsiniz ki, təxmini hansı istiqamətdədir. Gördüyünüz bax bu saraya yaxındır. Burada da yataq otağının balkonunu, keçək oranı, həmən yataq otağını daxildən sizə göstərəcəm. İkinci mərtəbəndə radiatorları hamısı quraşdırılıb, elektrik sistemləri də hamısı keyfiyyətlidir. Burada sonuncu 6-cı yataq otağıdır. Göstərdiyim kimi eyni qaydada balkona çıxa bilərsiniz. Burada da mebellər var, kondisioner var və daxilində hamamı da var. Hamam gördüyünüz kimi bütün otaqların daxilində hamamı var. Dəyərli izləyicilər, qiymət və bütün məlumatı qeyd olunan nömrə ilə əlaqə saxlayın. Kim baxmaq istəsə, bir saat əvvəl də əlaqə saxlasın. Sağ olun, var olun.